Əziz izləyicilər, Bakı-Sumqayıt yolunun genişləndirilməsi ilə bağlı işlər sürətlə davam etdirilir. Gördüyünüz kimi, əlavə bir zolaq yaratmaq üçün ekologiya postu da həmin plana daxil edilib və bax bu nöqtədə piyada keçidinin də yəqin ki, sağ sütunu buradan götürüləcək və beləliklə əlavə bir zolaq yaradılacaq. Ehtimal olunur ki, iki zolaq yaradıla bilər, ancaq yəqin ki, yanacaq doldurma məntəqəsinin sağda gördüyünüz məntəqənin bir hissəsi plana düşəcək. Eləcə də ondan əvvəlki yanacaq doldurma məntəqəsinin bir hissəsini artıq söküblər. Bax, bu nöqtəni buradan ləğv eləmək istəyirlər. Ağacları da buradan götürəcəklər. Bunu yəqin ki, asfalt üzərində təhlükəsizlik yadacığı kimi bir formada saxlamaq istəyirlər. Hal-hazırda biz avtovazal istiqamətində irəliləyirik və burada yəni bundan artıq genişləndirməyə ehtiyac yoxdur. Sadəcə o butulka effektinin qarşısını almaq üçün çox güman ki, bax bu nöqtədən burada artıq hərəkət zolaqları dəyişilir. Yəqin ki, düzünə bax, indi mən sol zolağa keçirəm, lakin bu məndən sağdakı zolağı da yəqin ki, düzünə zolaq kimi saxlayacaqlar. Yəni, 20 yanvar və yaxud da, belə deyək də, Şamaxınka istiqamətində bu ağıllı 820, 99 TK 820 mütləq öz istedadını göstərdi. Sağdan xətti tapdalayıb keçib, indi də xəttin üstü ilə xoşbəxtcəsinə irəliləyir. Və bu təpəciyi də, qarşıda gördüyünüz təpəciyi də artıq ləğv edirlər. Avtovağzala ayrılan yolun üstündəki təpəcikdən söhbət gedir. Orada bir kamera var idi, onu da oradan götürüblər, artıq yoxdur kamera. Və bu təpəcik də buradan ləğv olunandan sonra, dediyim kimi, bax, məndən sağdakı zolaq da düzünə hərəkət zolağı kimi istifadəyə veriləcək. Bu, öz-özlüyündə bir yaxşı nəticə verər. Hələ avtovağzaldan çıxışı başqa formada tənzimləyə bilsələr, düzünə iki zolaq hərəkət edə bilər. Yəni, məndən sağda iki zolaq artıra bilərlər. Və burada gördüyünüz bu texnika işləyir. Ehtimal ki, avtovağzaldan çıxışı başqa formada tənzimləyə biləcəklər. O zaman, bax, bu sağda gördüyünüz o ağaclar da oradan götürüləcək. Və bu proses bu şəkildə davam edərsə, Bakı-Sumqayıt yolunda yaxşı nəticələr əldə etmək olar. Sol tərəfdə gördüyünüz kimi ağır texnikalar işləyir və onlar orada yaşıllaşdırma nöqtələrini ləğv edirlər, ağacları çıxarırlar və sağ tərəfdə artıq bir çox ağacları çıxardıblar. Bax, bu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əməkdaşları ağaclarının dibini yumşaldır. Lakin mən əvvəldən də demişəm, yenə də o fikrimdə qalıram ki, Şamaxınka dairəsini genişləndirmədən, dağıtmadan heç bir uğurlu nəticəyə nail ola bilməyəcəyik. Çünki bütün bu proseslər, bütün bu problemlər məhz həmin dairədə, Şamaxınka deyilən ərazidə yaranır, o tuneldə yaranır, tuneldəki effekti biz hamımız görmüşük, həmin yoldan istifadə edən bütün sürücülər görüb. Ona görə, əvvəldən 8 zolaqla gəlib tuneldə 3 zolağa keçəcək isə, yalnız 1-2 zolağı da sağa Şamaxınkaya çıxsaq 5 zolaq, yenə o ortada 3 zolağın, belə deyək, yükünü o butulka effektinə yükləyəcəyik və yenə də ləngimə sıxlıq yaranacaq. Üstəlik 20 yanvar dairəsində, üstəlik həmin dairədən keçən körpüdən sağa ayrılan o qanat, hansı ki 20 yanvar dairəsində daxil olmaq üçün bir qanat ayırıblar, oradan yol ayırıblar. Orada genişləndirmə olmasa, 20 yanvar dairəsində hərəkət intensivliyi tunel və yaxud da başqa bir forma ilə tənzimlənməsə, yəni nəticə yaxşı olur.